Əlil sahibkarlara dəstək layihəsi ictimaiyyətə təqdim edilib. Layihənin məqsədi sağlamlıq imkanları məhdud və həssas sosial qruplara aid şəxslərin cəmiyyətə inteqrasiyası və sosial sahibkarlıq fəaliyyətini təşviq etməkdir. Əlil sahibkarlara dəstək layihəsi əliliyə olan və sahibkarlıq fəaliyyətinə maraq göstərən şəxslərə şamil edilir. Həmin şəxslərə xalçaçılıq, dərzi, foto və video operator, məişət və elektron avadanlıqların təmir istiqamətlərində peşə bilikləri öyrədiləcək. Bu məqsədlə layihənin tərəfdaşları tərəfindən iştirakçılar üçün peşə təlimləri, biznes planın hazırlanması, sahibkarlıq fəaliyyətinin idarə olunması və inkişafı sayəsində məsləhət xidmətləri göstəriləcək. Müvafiq təlimləri uğurla bitirən şəxslərə özünü məşğul proqramı çərçivəsində Dövlət Məşğulluq Agentliyi müvafiq avadanlıqlar verəcək. Keçən dövr ərzində 400-dən çox vətəndaş özünü məşğulluq proqramına qoşulmaq üçün KOBİA-nın dəstəyindən faydalanmış, həmçinin proqramının tərkib hissəsi olan sosial bağlar layihəsi çərçivəsində 60-a yaxın vətəndaşlara bağların salınmasında müxtəlif köməklər göstərilmişdir. Və Sumqayıt şəhərində 97 nəfər əlilliyi olan şəxsin özünü məşğulluğuna dəstək göstərilməsi məqsədi ilə təlimlərə cəlb edilməsi təmin olunmuşdur. Təlimləri uğurla başa vurmuş namizədlərə müvafiq aktivlər təqdim edilmişdir. 6000-dən artıq şəxsi biz özünü məşğulluq aktivləri ilə təchiz edə bilmişik. 4000-dən artıq şəxsi biz müvafiq sahələrdə haqq ödənilən ictimai işlərə cəlb eləyə bilmişik və son 1 il ərzində biz ölkə üzrə kvota iş yerləri üzrə işə götürənlərin sayını 3 dəfəyə qədər artırılmasına nail ola bilmişik və hal-hazırda ölkədə 35 minə yaxın əlilliyi olan şəxslər üçün iş yerləri mövcuddur ki, burada da 30 mindən artıq əlilliyi olan şəxslərimiz artıq fəaliyyət göstərir və biz mütəmadi olaraq bu kateqoriyada olan şəxslərimizin məşğulluğunun təmin olması istiqamətində müvafiq göndərişləri verməyə belə deyək çalışırıq. 5 mərhələdən ibarət olan layihə Bakı ilə yanaşı bölgələrdə də reallaşdırılacaq. Bu da regional gəlirlərin formalaşmasına və regiondakı əlil sahibkarlara kömək olacaq. Yaradılacaq mərkəzlər üzərindən onların daimi iş yerlərinə, yeni iş yerləri ilə davamlı olaraq təminatında şərait yaradılmış olacaq. Bu bizi çox sevindirir ki, bizim əlilliyi olan şəxslərimizə qarşı ictimaiyyət də laqeyd deyil, dövlətimiz də laqeyd deyil və əlavə olaraq onu deyə bilərəm ki, məhz bu memorandumun platformasında həm dövlət, həm özəl sektor, eyni zamanda vətəndaş cəmiyyəti bir araya gəlmiş oldu. Sonda əlil sahibkarlara dəstək layihəsi üzrə əməkdaşlığa dair anlaşma memorandumu imzalandı. Həssas sosial kateqoriyaya aid şəxslərin məşğulluğuna dəstək göstərmiş bir qrup sahibkara təşəkkürnamələr təqdim edildi.